Salam dəyərli izləyicilər. Bu videoda mən sizə Sony Intellect dəstəkli fərdiləşdirilmiş mühasibatlıq proqramı haqqında məlumat verəcəm. Xüsusilə də Sony Intellect'in bu proqramda rolu nədən ibarətdir, onun haqqında danışacağam. Dəyərli izləyicilər, bizim proqramımız vasitəsilə siz öz biznesinizin xərclərini, gəlirlərini, işçilərin maaşlarını, anbarınız varsa anbarı, ümumiyyətlə biznesinizin mühasibatlığı ilə bağlı bütün hesablamaları apara bilərsiniz. Bu videoda daha çox Sony Intellect-lə bağlı danışmaq istəyirik. Sony Intellect proqrama inteqrasiya edilməmişdən əvvəl sizin biznesinizlə bağlı bir çox detallar Sony Intellect-də öyrədilir. Daha sonra Sony Intellect proqrama elə bir formada inteqrasiya edilir ki, buradakı bütün rəqəmləri sizin anbarınızdakı işçilərdən bağlı, gəlirlərdən bağlı, xərclərdən bağlı bütün rəqəmləri gördüyü üçün sizin biznesinizdə istər reklamla bağlı olsun, biznesin böyüdülməsindən bağlı olsun və yaxud da ki, rəqəmlərə əsasən zəiflikləri görüb sizin biznesinizin böyüməsinə kömək edir. Məsələn, gizlilik və məxfilik şərtlərini qorumaq üçün real müştəri hesabı üzərində deyil, demo hesab üzərindən nümunə Sony Intellect-i sizə göstərəcəyik. Sanki bizim bir klinikamız var və klinikada olan rəqəmlər əsasında biz indi Sony Intellect-dən fikir alacağıq. Estetik klinikamızda növbəti ay üçün, məsələn, iyun ayı üçün bizə hansı marketinq ideyalar verə bilər? İndi Sony Intellect-dən soruşacağıq. Düyməni vuran kimi saniyələr ərzində Sony Intellect artıq sizin üçün cavab hazırlayır və cavab verir. Və budur. Dəyərli izləyicilər, vaxtın çox getməməsi üçün qısa oxuyacağam. Salam iyun ayı üçün klinikada yeni müştərilər cəlb etmək və mövcud müştərilərimizi qaytarmaq üçün aşağıdakı marketinq ideyalarını tövsiyə edə bilərəm. Müştərilərə endirim və bonusları təklif edin. Dostlarınıza tövsiyə proqramı, sosial media reklamları, cəmiyyət tədbirləri və sponsorluq. Bu ideyaları dəyərləndirərək klinikanızın iyun ayında daha çox müştəri cəlb etməsinə və sizin mövcud müştərinizlə daha güclü əlaqə qurmağa kömək edə bilər. Uğurlar arzulayıram. Hətta uğurlar da arzulayır. Dediyim kimi, vaxt çox getməsin deyə tam detalların kimi oxumam, bəndlərin hər birinə detal veribdir. Belə bir sual verək. Kosmetoloji klinikadır. Sualımız budur. Hansı xidmətin daha çox satılması bizə uyğun olar? Qeyd etdiyim kimi, biznesinizlə bağlı istənilən sualı soruşa bilərsiniz. O rəqəmləri təhlil edəcək, biznesinizi təhlil edəcək, sizə cavab verəcək. Ancaq daha detallı cavab üçün daha detallı məlumat verməlisiniz. Əgər klinikada daha çox satış etmək istəyirsinizsə, müştərilərin marağına görə bir neçə fəal prosedur fokusunu artıra bilərsiniz. Ən çox sifarişlənən prosedurlarla bağlı statistikaları nəzərdən keçirərək bu istiqamətdə qərar verə bilərsiniz. Məsələn, botoks inyeksiyası, hidrofacial təmizlənmə və mezoterapiya kimi prosedurlar ən çox satılanlar səbəblərinə görə daha populyardır. Bu prosedurlara olan tələbə baxmayaraq, marketinq kampaniyaları ilə müştərilərin bərabərliyini artırmağa çalışmaq da istəyə bilərsiniz. Ünsiyyət texnologiyalarından istifadə edərək müştərilərə spesifik xidmətlər təklif etməklə və ya paket addımları təqdim edərək satışlarınızı artıra bilərsiniz. Bu informasiya çərçivəsində botoks injeksiyası və hidrofacial təmizlənmə olan diqqəti artırmağa çalışmaq mümkündür. Siz bunu dediyim kimi daha da detallı ola bilərsiniz. Məsələn, burada qeyd edilir ki, spesifik xidmətlər. Bu nə deməkdir? Yəni bunu nəzərdə tutur ki, gələn müştərinin hansı problemi var, onu aşkarlayıb, ona uyğun satış eləməmiz daha düzgün olur və çox düzgün də cümlə oldu və qeyd etdiyim kimi, vaxt çox getməsin deyə yazışmıram. Siz hər bir detalı soruşa bilərsiniz. Çox qəşəng marketinq ideyaları verəcək, çox gözəl biznesinizi böyütmək üçün vasitələr verəcəkdir. Bu qədər. Daha detallı məlumat üçün bizim WhatsApp nömrəmizdən əlaqə saxlaya bilərsiniz. 070 402 44 84.